təsəvvür edin də Umberto Eco səviyyəsində bir adam İtaliyada gəlib buna deyirlər ki, bir dənə Ştoqi Cekakada oynayan var, misal üçün. Yəni bu mən aşağılamaq mənasında deyirəm. O bu intellektualdır, belə ölkənin müqəddəratını həll edir. O deyir ki, yəni tamam ağıllı insandır filandır, amma bu İtaliyanın çapında daha yüksək leveldə bir zəkaya sahib adamlar vardı. Amma Azərbaycanda bəlkə də bu intellektualizmin, Azərbaycan yazıçıların problemidir ki, onlar o qədər səriştəsiz yaxud o qədər ön plana çıxmırlar ki, biz ÇKK-dan çıxan adamlara bu cür meydan açılır. Yəni. Yox, bax ÇKK-dan çıxan adamı biz belə ilahiləşdirmək fikrimdə mənim yox idi. Mən bir dənə şey bilirəm ki, bu oyunlar, intellektual oyunlar eynən uşaqlıqda musiqiyə getmiş birisi kimi, eynən nə vaxtsa idmanı müntəzəm həyat tərzinə çevirmiş birisi kimi adamlardır. Onların da necə pianoçunun başqa problemləri həll etməkdə yaradıcı bir yanaşması ola bilər. Çox laylı məsələyə belə bir dar çərçivədə yox, çox laylı baxa bilmə istedadı verən hansısa beynin mərkəzlərini necə işə sala bilirsə musiqi, bu oyunlar da eyni funksiyanı daşıyır. Bu çox yaxşı bir ruslar razminka deyir. Bu oyunlar beyin üçün ən yaxşı gimnastikalardan biridir və bunu övladına çox görən valideyn uduzur.